Qazda çalıb oxuyan aşıq oğul qarısını, Balabatda şişə deyən ay hövdət xudabəndə, Götüyə bırak. Qayədə həm qarın eləyən ay Cəbrar Məmmədxanı. Bu namarı, bu filmi Miyananın xənəyə kəndində oxuyur. Ali Efendilerin eşkinin oğlunun toyunda çirbi namı Abbas Avalar. Okuyup tamam kınavara kulak asanların sağlığına. Hem ilahiliği ve dayılarını, hem oğlanların sağlığına edecek. Heyhanlar gelen kınaklar sağlığına. Sağ olun. Erustan ve sağ olun. Sağ olun. Sağ olun. Yeah.
Yok, sen de yazamazsın.